Paralel dövrələr. Məqsəd: paralel dövrəni və onun üstünlüklərini başa düşmək. Elektrik cərəyanının axması üçün axın xətti lazımdır. Elektrik cərəyanının axdığı xətt dövrə adlanır. Elektrik cərəyanı elektrik mənbəyindən başlayaraq elektrik dövrəsinin axım xətti boyunca hərəkət edir və yenidən elektrik mənbəyinə qayıdır. Bu, o deməkdir ki, elektrik axını eyni elektrik mənbəyində başlamalı və bitməlidir. Əgər dövrə tamamlanmayıbsa, yəni dövrənin axın xətti qapalı deyilsə, bu zaman bu xətt boyunca elektrik cərəyanı axmayacaq. Elektrik dövrəsini yaratmaq üçün tələb olunan bəzi mühüm komponentlər: elektrik mənbəyi sayılan elektrik batareyası, elektrik açarı və müqavimət və ya yükdür. Eyni dövrədə iki və daha artıq komponentlər iki yolla birləşə bilər: ardıcıl və ya paralel dövrədə. Paralel dövrədə dövrənin müxtəlif hissələri ayrı xətlərdə olur. Bu zaman cərəyanı almaq üçün bir neçə yol mövcuddur. Hər bir işıq lampası batareyadan ayrılan fərqli enerji xəttinə qoşularaq yenidən batareyaya bağlanır. Paralel dövrənin ən böyük üstünlüyü ondan ibarətdir ki, əgər lampalardan biri fəaliyyət göstərməsə belə, digər komponentlər öz fəaliyyətini davam etdirəcək. Bu, o səbəbdən baş verir ki, elektrik cərəyanı dövrənin digər xətlərindən axa bilir və nəticə itibarilə digər lampalar közərməyə davam edir. Digər xətlərə təsir etmədən hər bir işığı ayrıca yandır və ya söndür əmrinə keçirə bilmək üçün paralel dövrənin hər xəttinə elektrik açarları əlavə edilə bilər. Eyni parlaqlıqla közərən iki lampası olan paralel dövrəyə üçüncü xətt əlavə edildikdə, uzadılmış dövrədə mövcud olan üç lampanın üçü də uzatmadan əvvəl közərən digər iki lampadakı kimi eyni parlaqlıqla közərəcək. Paralel dövrəyə yeni xətlər artırmaqla elektrik cərəyanının axını üçün daha çox yollar açmış oluruq və nəticədə orta müqavimət aşağı düşür. Sabit gərginlikdə müqavimət aşağı düşürsə, cərəyan artır. Əlavə cərəyan əsas xətlərə təsir etmədən hər bir yeni xətt boyunca hərəkət edir. Belə ki, paralel dövrəyə daha çox xətlər əlavə etsək belə, lampaların parlaqlığı dəyişməyəcək. Xülasə etsək, paralel dövrədə hər bir komponent özünün xüsusi axın xətti boyunca yerləşdirilir. Həmçinin, bir komponentin işləməməsi digər komponentlərin fəaliyyətinə təsir etmir. Paralel dövrələrdə mövcud komponentlərə paralel olaraq dövrəyə təsir etmədən daha çox komponent artırmaq olar.